subsidiya qaydaları cənub bölgəsi üçün ənənəvi və gəlirli sahə olan sitrusçuluğa marağı daha da artırıb. Yeni qaydalara əsasən 2021-ci ildə salınan intensiv limon bağlarının hər hektarına görə 11 min manat, portağal və naringi bağlarının hər hektarı üçün isə 9 min manat bir dəfəli subsidiya verilməsi nəzərdə tutulub. Hazırda Astarada da yeni intensiv sitrus bağları salınır. Bu sitrus bağı Astaranın Ərçivan qəsəbəsindədir. Qəsəbə sakini Nail Səmədov 40 hektarlıq ərazidə naringi bağının salınmasına 3 il əvvəl başlayıb. Yeni subsidiya qaydaları sahibkarı bir qədər də həvəsləndirib. Daha 10 hektar sahədə intensiv üsulla naringi bağı salır. Dövlətin verdiyi dəstək nəticəsində biz şirkət olaraq bir daha həvəsləndi və onun yəni qarşılığında yeni bağ salmağı qərarına gəldik. 5 hektar ərazi yekunlaşıb, 5 hektar ərazimiz qalıb. Əsas bizim hədəfimiz xarici bazara, daha standartlara uyğun keyfiyyətli məhsulun çıxarılmasıdır. Ərazidə naringinin Miyagava sortunun tingləri bastırılır. Əkin Türkiyəli mütəxəssislərin iştirakı ilə aparılır. Bütün agrotexniki qaydalara da tam riayət olunur. Gün az olduğundan dolayı 5'e 3 yapıyoruz. Bu arada fidanlarımız da şöyle gösterebilirim. Kökü kalın olduğu için calak daha iyi ifşa ediyor. İlk yıllarda en azından 4 yıl burada köke ve dala çalışacağız. İnşallah 4 yıldan sonra meyveye bırakacağız. İntensiv bağçılıq qaydalarına uyğun olaraq hər hektarda 700-ə qədər ting əkilir. Suvarma üçün isə damlama sistemi qurulur. Dar ərazidə olan ağaclar intensiv bağ kimi daimi vaxtı-vaxtına sulanacaq. Bizim demək olar ki 46 metrəli, 300 diametrli artizan qoyularımız var. Qazmışı 2 ədəd qazmışı bağda və ondan suvarılacaq. Rayonun digər ərazilərində də intensiv subtropik meyvə bağları salınır. Mayın axırına qədər 25 hektardan çox sahədə ting əkini yekunlaşacaq. Və əkin başa çatandan sonra monitorin qrupu bir də baxacaq. Damcı suvarma üsulu bir çox sahalarda üzü burada qurulub. Hazırda əkindən sonra burada da mayın 31-nə kimi işlər yekunlaşdırılacaq. Və biz tərəfdən baxış keçirilib təsdiq olunandan sonra AKİA-ya təqdim olunacaqdır. Astarada intensiv bağların salınması payız aylarında da davam etdiriləcək. Bu bağlara görə bir dəfəlik ödəmələrlə yanaşı, İlk 4 il ərzində hər hektar üçün 700 manat əlavə əkin subsidiyası da veriləcək. Hazırda rayonda 200 hektar intensiv subtropik və sitrus meyvə bağı var. Bağların ümumi sahəsi isə 4160 hektardır. Pərvanə Əhmədqızı, Rövşən Məmmədov, Rəşidə Zülfüqarova, Günel Habilqızı, Xəbərlər. Sonda hava haqqında məlumatla da tanış olaq. Sabah rayonlarda havanın